Salam uşaqlar. Hə bu gün 3-cü sinif üçün rus dilidir, uşaqlar. R, R hərfidir. R deyirik. Gəlin baxaq uşaqlar. Mhm. Deməli uşaqlar, 18-ci hərfdir. Bu çap yazısıdır, bu da əl yazısıdır. R deyirik biz. Və gəlin keçək burda birinci tapşımıza, uşaqlar. Deməli Ər hərfi deyəndə uşaqlar bu ə, deməli cingiltili samitdir uşaqlar. Zvonkaya soglasnaya. Zvonkaya soglasnaya. Uşaqlar, ə, qarşılığı yoxdur bunun. Neparnaya. Aha. Ə, sonra uşaqlar, əlbəttə ki, bilirsiniz ki, ə, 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 Azərbaycan dilində, yəni saytlar qalın və incə olur, amma rus dilində yox. Rus dilində bizim samitlərimiz incə və qalın olur. Bu qalındır, bu da üstündə deməli vergülü olan, uşaqlar bu apostrof deyirlər, bu yumşaldıcıdır. Deməli, qalın və incə, deməli, r r er er hərfi həm qalın, həm də yumşaq deyə olur. O da əlbəttə ki, saytlardan asılıdır. Aha. Демяли, а геленькие чай, шахлар, перендитаб широка, пурта перендитаб да, пизденая стилер. Назови предметы. Обрати внимание, с какого звука начинается название этих предметов. Рак, рак, рыба, роза, расческа, ручка. Икида, прослушай слова, определи, какие слова начинаются со звуком р, и р, шахлар. Демяли, мэнди, деемкими. Галанде. bu incədir. Deməli baxaq görək biz də hər dəfə deməli 3-cü sinif dərsində mən həmişə deyirəm, biri də yadımıza salaq o uşaqlar. Deməli elə saitlərimiz var ki, əlbəttə ki, deməli samitləri yumşaldır və sərtləşdirir, qalınaşdırır. Hansıdır uşaqlar? Deməli мягкий согласного мягкость согласного İncə, deməli, samit. Hansı? Məsələn, samitdən sonra e, u, i, u ya olanda əlbəttə ki, yumşaq. Deməli, məsələn, hansı bir sait olsa, məsələn, r, r keçiriksə, deməli, yumşaq çıxır. Amma tvyorda isə soglasnogo var. Tvyoratost. Tvyoratost. Mhm. Mm Tvyoratost soglasnogo səqləsnov. Deməli, bu da deməli sərtləşdir, qalınlaşdır hansı hərflər, uşaqlar? A, o, u, ı və i, e uşaqlar. Onda deməli bizdə r bax belə bunda belə çəkim, aha, onda sərt, qalın olur. İndi gəlin burada Bu qaydaya baxa-baxa biz baxaq görək hansı, deməli qalın, hansı incə. Gəlimə bax Ramən sözü. İçindən seçək. Çünki r-dan da başlayır. Deməli r. Ondan sonra a-ya baxaq. Bu a samitidir. E, Saiti. Üzr istəyirəm, a saitdir. Baxırıq. Aha, bu a. Deməli bura da yazım incə. Incə, bu da qalın deyim. A. Deməli, A varsa əlbəttə ki, bu, uşaqlar, deməli tvördy. Tvördy soglasnogo, uşaqlar. Sonra ruski baxaq, u varsa əlbəttə ki, bu da qalındı, uşaqlar. Tvördy. Rika rıdam paştir. E varsa əlbəttə ki, burda R çox incə səslənir, deyə biz burada m deyə qoyuram məsələn. Ryba deyəndə eynən rədən sonra ya da hansi başqa bir rəd olmasın, başqa bir samit olsun, uşaqlar. Mhm. Deməli, rıba i varsa, əlbəttə ki, bu da tvirdi. Bax uşaqlar, rayon burda da tvirdi. Hər bir sözü uşaqlar burada mən oxuyum, qalanları özünüz, deməli, bu qaydaya baxıb-baxı hansı incə səslənir, hansı qalın, siz özünüz onu eləməlisiniz. Rammin Русский, река, рыба, район, рассказ, родители, рисунок, род, рис, Россия, редис, радуга, родина, сора. Rayadiya, bax bu sözlər R hərfi ilə başlayır və sizdən e, deməli tələb olunur ki, hansı incə, hansı qalın deyə səslənir. Bu qaydaya baxa-baxa qayda dəftərinizə yazın və onları seçə bilərsən uşaqlar. Gəlin keçək deməli 3-cü tapşırığıma, 3-cü tapşırıqda: Naniebi raduga. Raduga, naniebi raduga, göy uşağım. Vaqarodi rastët redis. V rike plavayet ryba deyə yazırsınız. Na partie lezit ruchka. Qələm partanın üstə. Deməli, qələm var. 4-cü tapşırıqda uşaqlar burada söz birləşmələri verilib. Biz də onları uşaqlar deməli cümlələrdə istifadə etməliyik. Krasivaya raduga gözəl göy qurşağı. Fusnaya ryba dadlı balıq. Novaya ruchka təzə bir qələm. Nasha Rodina bizim vətənimiz. Maya ruka mənim ərim qoğlum, yəni, aha, moy, moi, moi roditeli, mənim valideynlərim, yevo roditeli, onun valideynləri, krasivoye risunok, gözəl bir şəkil, interesnyy rasskaz, maraqlı bir hekayə. Gəlin uşaqlar onu da yazaq. Krasivaya raduga. 4-cü, deməli, tapşırığımızdır. Krasivaya raduga deyə, məsələn, nad gorodom krasivaya raduga. Şəhərin üstündə gözəl bir göy qurşağı var deyə yaza bilərik. Nad gorodom над городом. Красивая радуга. Красивая радуга. Радуга. А, и чудо. Да? Это очень, например, вкусная рыба. Это очень вкусная. Вкусная. Рыба дья. Я за бельяри. Зора, и Новая ручка. Ени, не берегали У Саши новая ручка, где? У Саши новая новая ручка новая ручка. Сонгра, мэсэлэн, наша Родина, безимвятан, Маслен, наша Родина Азербайджан, де. Наша Родина Родина Azərbaycan deyə yaza bilərik. Azərbaycan deyə yaza bilərik. Sonra Mayaruka, yənim qolum. Aha. Yazaq: "Это моя рука, bu mənim qolum" deyə. "Это моя рука". Sonra ə, altıda yaza bilərik. "Мои родители инженеры, mənim valideynlərim mühəndisdir" deyə yaza bilərik. "Мои родители" Родители, мои родители инженеры, مثلا. Инженеры, тə я yazə bilərəm. Sonra 7-də yazaq ki, onun valideynləri, məsələn, müəllimlərdir. Onun valideynləri. Onun valideynləri, məsələn, müəllimə. Müəllimə, də ya yazə bilərəm uşaqlar. Aha, sonra. Mhm. Sonra, "красивый рисунок" deyəndə, "gözəl bir ə, şəkil" deyəndə uşaqlar gələn yazaq ki, ə, ya "narisaval krasiviy risunok", mən gözəl bir şəkil çəkdim. Ya "narisaval", "narisava", "krasiviy risunok". Krasiviy risunok рисонок тям. А 49. Он прочитал мне интересный рассказ. О çox maraqlı bir hekayənə oxudu. Он прочитал. Прочитал. Интересный. Интересный. Рассказ де. Рассказ. Угу. Всё. Так belə uşaqlar yaza bilərsiniz. Gəlin indi keçək. Deməli, burada beş də uşaqlar şüahi şəkildədir. Burada adlar, soyadlar, məsələn şəhərlə də r hərfi ilə gələnləri məsələn öz aranızda bir oyun kimi də keçirə bilərsiniz. Aha, найди предметы и цифры, в названии которых есть буква звук r. Deməli, burada da harda səs r səsi varsa, deyir ki, onu deyin. Məsələn, qələm, ruchka r-dan başlayır, var. Rashka. Burada da var. Чыре, рыдə içində var da. Чыре. Mhm, r deməli var. Tort r var. Deməli bay yarışçıq burada da var. Roza var. Granat r var. Sır var. Deməli raduga var. 3 deyəndə r var. Ruka var və grip. Grip deyəndə r də var içində uşaqlar. Aha. Əlin keçə 7-ci tapşırığımıza burdadır uşaqlar. Deməli düzgün şəkildə oxuyum sizin üçün bu hecaları. Ra, ru, ro по до ди ры ри, ри но ло мо ми мир родной парад родина мурат айнур Всякий сдал шахлар бурда, да. название какой ноты начинается со звука альбеттаки редия бурда нотвар. Девятый. Прочитай и спешу. Шахлар бону охуев, он рада сидит, да, вторая язмалысынс. Мой дом. Мой дом - mənim evim. Мой родной дом - mənim doğma evim. Мой район - mənim rayonumdur. E, deməli, мой родной район - mənim doğma rayonumdur. Он рад - o şaddı. Она рада - o şatdı qadın. E, cinsində deyirik ana deyə. Они рады - onlar şad oldular. Мы рады - biz şadıq. Мама рада - anam şatdı. Папа рад - Deməli, atam şatdı. Və burada da uşaqlar: ri, ra, ri, sha, cu, li, ne, ko, ro. İ, 11-ci uşaqlar, burada da mətnimiz var, uşaqlar. Burada mətndə oxuyum, tərcümə edim və burada suallarımız var, onları da cavab verək. Ramila i Samira utrom poyedut na more. Ramilə və Samira, deməli, səhər andənizə gedəcəklər. Letam vada v morye tёplaya. Yayda su dənizdə çox, yəni istimd. Oni rady, onlar şad oldular. Oni rady. Iriat, riat, riat ta çox şad. On poyedet na morye Samirə i Ramili. O, deməli, dənizə Samirə ilə və Ramilə ilə gedəcək. Kuda poyedu Samirə i Ramila? Рамиля и Самира утром поедут на море, Д джава ферабилярсенгиз. Когда они поедут на море? Когда? Утром. Утром. Меселем, беля да илия билярсенг шахлар. Куда поедут Самира и Рамиля? Беля, э, конкрет дья на море. Да нельзя. Когда они поедут на море? Утром. Сяхар, де Конкрет Когда вода в море теплая? Əlbəttə ki, yayda. Aha, yayda. Kimə yenə gedir dənizə? Riyad. De, deməli, deyə bilərsən uşaqlar. Bax belə. Bugünkü dərsimiz belə yekunlaşdı, uşaqlar. Əlbəttə ki, sualınız varsa, rəy bölməsində yazırsınız uşaqlar, əlbəttə ki, cavablandıraram. Sağ olun, görüşərik uşaqlar.